Xədicə xanım, ölkə başçısı ötən ilin noyabrında Azərbaycan Milli Elmlər Akademiyasının 80 illik yubiley tədbirindəki çıxışında, həmçinin yerli televiziyalara verdiyi müsahibələrdə ana dilimizin qorunmasından, onun zənginləşməsindən söhbət açdı və həmçinin söylədi ki, Azərbaycan dili müstəqilliyimizin möhkəmlənməsində böyük rol oynayır. Və bizim danışdığımız Azərbaycan dili ulu babalarımızın danışdığı dildən heç də fərqlənmir. Bu baxımdan necə deyə bilərik, Azərbaycan dilinin inkişaf mərhələləri necə olub? Azərbaycan Prezidenti İlham Əliyev demək istəyir ki, onun fikri bundan ibarətdir ki, Azərbaycan dili təkcə qrammatik sistem deyil, təkcə ünsiyyət vasitəsi deyil. O həm də milli kimliyimizi daşıyan bir məfhumdur, varlıqdır. Və bu baxımdan Azərbaycan dilinin, ədəbi dilinin inkişafını bir neçə mərhələyə bölmək olar. Birincisi, orta əsrlər dövrüdür ki, Şah İsmail Xətai, Nəsimi, Məhəmməd Füzuli kimi şairlərimizin yaratdığı ərəb və fars dilləri ilə yanaşı dilin fəlsəfi qatını özündə əks etdirən bir dil kimi formalaşmışdı. Yəni, o dövrdə təsəvvüf ədəbiyyatı var idi, hansı ki, dinlə bağlı olaraq dilimizə və sufiliklə bağlı olaraq dilimizə bir çox allegoriya, simvolika kimi rəmzi ifadə vasitələri daxil olmuşdu. Sonradan 18-ci əsrdə, yəni ikinci mərhələ, 18-ci əsrdən Vaqif, Vidadi kimi xəlqilik dilimizə gətirən şairlər Azərbaycan ədəbi dilini dilimizə, xalq dilinə daha çox yaxınlaşdırmağa başladı. Və şifahi xalq ədəbiyyatından aşıq yaradıcılığı, dastanlar, bayatılar dilimizi xəlqiləşdirdi. 19-cu əsrdə isə mətbuat dilində çıxış edən ziyalılarımız həyəcan təbili çalmağa başladılar. Onlar bildirirdilər ki, dilimiz daha çox xalq dilinə yaxın olmalıdır. O dövrdə ərəb-fars dilində olan sözlərlə zəngin idi dilimiz və bu baxımdan Cəlil Məmmədquluzadə və bir çox Molla Nəsrəddinçilər bildirirdilər ki, ziyalılarımızın dili Osmanlı və Rus dilində deyil, Bakı, İrəvan və Tiflis müsəlmanlarının xalq dilinə yaxın olmalıdır. Və bu çağırışın nəticəsində 20-ci əsrin əvvəllərindən etibarən dildə purizm hərəkatı yaranmağa başladı. Purizm dilin saflığına xidmət edirdi. Yəni sözləri, milli terminləri, yəni ərəb və fars dilində olan Rus dilindən gələn bəzi terminləri çalışırdılar ki, milli sözlərlə əvəz etsinlər. Və 20-ci illərdə Nəriman Nərimanovun və Ağamalıoğlu'nun başçılığı altında dil komissiyası, termin komissiyası yaradıldı və bu komissiyanın işi yaradıcılıq yolu ilə və kalka yolu ilə dildə milli sözlərin yaradılması idi. Məsələn, Firidun bəy Köçərli öz əsərlərində şagird sözünün əvəzinə öyrənci sözünü təklif etmişdi. Və bir çox bu kimi sözlər var idi ki, məsələn, sayman sözü mühasib əvəzinə. Bu kimi bir çox sözlər var idi ki, purizm hərəkatında yaradılmışdı ta 30-cu illərə qədər. Amma o dövrün mərkəzi hakimiyyəti bunun qarşısını almağa çalışdı. Purizmi ictimai və elmi qınaq yolu ilə fəaliyyətini məhdudlaşdırdı və pantürkist adı ilə onların fəaliyyətin qarşısını aldı. Purizm hərəkatı dayandı. Bizdən sonra, yəni Azərbaycandan sonra 32-ci ildə Türkiyədə purizm hərəkatı başlayanda, yəni dil islahatları orada Atatürk'ün başçılığı altında həyata keçiriləndə, onlar artıq bizim hazır tərtib etdiyimiz sözlərdən istifadə etdilər. Yəni bu vaxta qədər həmişə purizm hərəkatı pislənib,
Amma mənim araşdırmalarım göstərdi ki, bu məqsədli şəkildə qarşısı alınan bir proses olub. Və 1948-ci ildə Mərkəzi Komitənin iclasında belə bir qərar qəbul olundu ki, dırnaqarası bu qarmaqarışıqlığın qarşısını almaq üçün Azərbaycan dilində zənginləşmə rus və beynəlmiləl terminlərin dilə qəbul olunması şəklində həyata keçirilsin. Və bundan sonra Azərbaycan dilinə terminlərin, əcnəbi terminlərin qarşısını almaq mümkün olmadı. Amma bununla belə Azərbaycan xalqı həmişə öz dilini qoruyub. Çətinliklə də olsa. Çətinliklə də olsa Azərbaycan xalqı özü mübarizə aparıb. Onun yazıçıları, şairləri 20-ci əsrdə Azərbaycan dil qrammatikasının işlənməsi, yəni Sovet dövrünün düzdür müəyyən mənfilikləri olsa da, bu baxımdan müəyyən müsbət təsir oldu ki, təhsilin məcburi hal kimi qəbul olunması, ana dilində dərsliklərin, əsərlərin yazılması, qrammatikanın işlənməsi, lüğətlərin tərtibatı, orfoqrafiya, orfeepiya, izahlı lüğətlər 40-cı, 60-cı illərdə tərtib olunub 4 cildlik Azərbaycan dilinin izahlı lüğəti. Yəni bunlar Azərbaycan dilinin inkişafına təkan verdi və ümumiyyətlə Azərbaycan dilində olan əsərlər və o dövrün xalqın özünün münasibəti Azərbaycan dilini yaşatdı. Necə ki, dini bizdə boğmağa çalışdılar, necə ki, dilimizi boğmağa çalışdılar, xalq özü yaşatdı. Və bu, onunla özünü göstərdi ki, 1956-cı ildə Azərbaycan dili dövlət dili kimi qəbul edildi. Amma mərkəzi hakimiyyət təbii ki, onun icrasının qarşısını almağa çalışdı. Bununla belə 1978-ci ildə Ulu Öndərimizin şəxsi təşəbbüsü ilə və israrı ilə Azərbaycan SSR-in konstitusiyasına Azərbaycan dili dövlət dili kimi daxil edildi 73-cü maddədə və nə qədər təzyiqlər olsa da Heydər Əliyevin rəhbərliyi altında dil yaşadıldı dövlət səviyyəsində. Ümumiyyətlə, dövlət siyasətinin hər hansı bir dilin yaşamasında çox böyük rolu vardır və bu baxımdan Heydər Əliyevin bu təşəbbüsü yüksək dəyərləndirilməlidir. Bəs ədəbi dilin formalaşmasına təsir edən amillər hansılar? Ədəbi dilin formalaşmasına təsir edən amillər çoxdur. Bu, həm din, yəni əvvəlki dövrləri götürsək əgər, dini terminologiyanın dilə daxil olması, dini fikirlərin dilə daxil olması və bununla bağlı dini ədəbiyyatların təsiri böyük olub. Ondan sonra dövlət siyasəti, bayaq söylədiyim kimi, məsələn, Şah İsmailin vaxtında Azərbaycan dili dövlət dili olub. Və dövlət dili kimi də hərbi terminologiya təmiz türk dilində, Azərbaycan türkçəsində olub. Yəni, bu dövlət siyasətinin təsiridir. Saray dili təmiz Azərbaycan türkçəsində olub. Eləcə də təsir edən, müasir dövrdə təsir edən amilləri götürsək, informasiya texnologiyalarının inkişafı, sosial şəbəkələr, internet, teleseriallar, televiziya, bütün bunlar dilə təsir edən amillərdir. Məsələn, müasir dövrdə gənclər seriallara çox baxdıqlarına görə onların dilində biz türkcə danışıq tərzinə müşahidə edirik. Yəni, belə hallar var. Və yaxud da Əcnəbi hətta sözlərdən də əcnəbi sözlərin, bəli, əcnəbi sözlərdə məsələn sosial şəbəkədə şeyv etməkdir, nə bilim, sonra story paylaşmaq, bu kimi yəni hibrid sözlərdən istifadə olunur ki, yəni dilimizi onlar çirkləndirir və prezidentimizin dili ilə desək, damcı-damcı içəridən dili aşılayır. Ona görə də mənə gəlir bu barədə bir müdafiə mexanizmi düşünülməlidir. Ana dilimizin gələcək inkişaf istiqamətləri baxımından hansı işlər əhəmiyyətli sayıla bilər? Düşünürəm ki, Azərbaycanda Azərbaycan dilini tənzimləyən və alınma terminlərin qarşılığını düşünüb ortaya qoyan bir mexanizm işlənməlidir. Bunun üçün nə etmək lazımdır? Bir neçə yollar var. Birinci növbədə düşünürəm ki, purizm hərəkatı bərpa olunmalıdır.
mütləq şəkildə ya kalka olunmalıdır sözlər. Məsələn, düzdür, bəzi şeylər var ki, kalka üsulundan istifadə olunur. Məsələn, ağıllı ev, ağıllı telefon, ağıllı saat kimi müəyyən sözlər var ki, bu məsələn kalka yolu ilə də smart sözünün əvəzi olaraq dilimizə daxil olub. Amma bu geniş vüsət almalıdır. Demək olar ki, hər bir terminə qarşılıq olaraq müəyyən bir sözlər fikirləşib tapmaq lazımdır. Həm kalka, həm söz yaradıcılığı yolu ilə. Söz yaradıcılığı olur ki, söz və şəkilçi vasitəsilə həyata keçirilir. Bəzən olur ki, 2-3 sözün birləşdirilməsi yolu ilə bir söz yaradılır. Ondan başqa dialektlərdən müəyyən uyğun sözlər seçmək lazımdır. Təmiz türk sözündə olan, yəni Azərbaycan türkçəsində olan sözlər və bir də arxaizmlər, mənə elə gəlir, yenidən onlara həyat vəsiqəsi vermək lazımdır. Bizim şöbəmizdə, Dilçilik İnstitutunun Azərbaycan Dil Tarixi şöbəsində 3 cildlik türk mənşəli arxaizmlər lüğəti tərtib olunub. Biz o iş əsnasında çox maraqlı türkizmlərlə rastlaşırdıq ki, hətta belə təəssüf hissi keçirdirdik ki, necə ola bilər ki, bu sözlər müasir dövrdə işlənmir. Onları canlandırmaq lazımdır, onlara yenidən həyat vermək lazımdır. Ona görə də inşallah ki, bu məsələlərə mütləq şəkildə diqqət yetirirlər. Ancaq sizcə dilin qorunması üçün təkcə ana dilimizdə danışmaq kifayətdirmi, yoxsa başqa mənbələr də var? Əgər elmi dili götürsək, öz sahəmlə deyirəm ki, elmi dili götürsək, bizdə alınma terminlər həddindən artıq çoxdur və onu işlətmədən dili ifadə etmək olmur. O dildə olan elmi prosesləri izah etmək mümkün deyil. Amma əgər müəyyən bir mexanizm işlənsə ki, hər dilə daxil olan sözün mütləq qarşılığı fikirləşib tapılsın və xüsusi bir lüğət hazırlansın bunun üçün, yəqin ki, gələcəkdə bu problemləri həll etmək olar. Belə düşünürəm. Biz dildə olan islahatlardan nə deyə bilərsiniz? Dildə olan islahatlar elə bayaq mən söylədiyim kimi purizm hərəkatının bərpası ilə həyata keçirilə bilər. Bunun üçün mütləq şəkildə terminlərin qarşılığının milli alternativ sözlərlə əvəzlənməsi bir məqsəd olaraq qarşıya qoyulmalıdır. Bayaq söylədiyim kimi kalka, yəni terminlərin tərcümə olunması, yaradıcılıq yolu ilə yeni sözlərin yaradılması, arxaizmlərin seçilərək dilə gətirilməsi, dialektlərdən sözlərin seçilərək dilə gətirilməsi bu proseslərdən biridir və bunlar təbliğ olunmalıdır. Gənc nəslin dil mədəniyyətinin yüksəldilməsi üçün, yəni təhsildə, ədəbiyyatda, bunun üçün hansı yollar var, hansı istiqamətlər var? Birinci növbədə məktəblərdə düşünürəm ki, əvvəlki o inşa yazmaq var idi da bizdə Sovet dövründə. Bax, onu bərpa etmək lazımdır. Çünki o həm düşüncə tərzini, həm ifadə vasitələrinin dilə daxil olmasını və ümumiyyətlə gənclərin söz ehtiyatını artıran vasitələrdən biridir. Kitab oxumaq və onlara təbliğ etmək lazımdır ki, gənclərə təbliğ etmək lazımdır ki, onların gələcək imicini formalaşdıran məhz dil mədəniyyətidir. Təmiz Azərbaycan dilində özünü ifadə etməyə bacarığıdır. Ona görə də istər internetdə, internet kontentlərində təmiz, səlis danışığın ifadə olunmasına, göstərilməsinə, təqdim olunmasına çalışmaq lazım və təbliğ etmək lazımdır. Ki, dildə parazit sözlərdən istifadə olunmasın, danışıq mədəniyyətinə fikir verilsin. Bununla bağlı ali məktəblərdə, həm də məktəblərdə təbliğat işi aparılmalıdır. Əvvəldən o gənclər yetişdirilməlidir. Həm də çoxlu kitab oxumalıdır, mənə elə gəlir. Bəli. Çünki bütün öyrəndiklərimizə görə kitablara borcluyuq. Bəli. Çox sağ olun, təşəkkür edirik. Biz də sizi Beynəlxalq Ana Dili Günü münasibəti ilə təbrik edirik. İşlərinizdən uğurlar arzulayırıq. Təşəkkür edirəm.